Hoş gördük, əziz həmvətənlər. Bugün dünyamız çətin bir imtihan qarşısındadır. Və biz Azərbaycan xalqı olaraq birlikdə bu imtihandan çıxacaq. Ölkəmizin prezidenti gözəl bir təşəbbüs göstərərək özünün bir illik əmək haqqını koronavirusla mübarizə fonduna bağışladı. Mən də bir sənət adamı kimi bir aylıq əmək haqqımı koronavirusla mübarizə fonduna iyanə etdim. İmkanı olan bütün mədəniyyət və incəsənət xadimlərini də bu aksiyaya qoşulmağa çağırıram. Allah Azərbaycan xalqını qorusun. Biz birlikdə güclüyük.